Demedin ya, çağırın. Yok, gelsin soruşarıq da. Ama sesini çıxış mı gelmedi? Yaxşı olar inşallah. Geldi. Dedim de, nasıl ses hoşuma gelmiş değilsen nasıl olur? Fəxri, ne olur? Uşaqlar, korkup eləməyin. Kənddə bir yandıranda sizi görəməm. Kim? Məşinə dəxli var, dünən eşitdim. Kimdən eşitdin? Polisa deyiblər. Ya, polis özüm deyəcəm. Narahat olmayın, sizin adınız olmayacak. Deyeceğim, ben yandırmışım. Özüm. Kim görüb, Fəxri? Kənddə bir nəfər var o. Görüb, tabii ki, polisə deməyəcək. Yox. Ağzı zırv adam. Dilini dinç saxlamasın. Peki, çağırıq söhbət edək. Xox gəlir də, deyək, düşər açsın bizə. Xoxsas gəlmək lazımdır. Mən bir müddət içərdə olsam yaxşıdır. Ortalarda olmaq istəmirəm. Gözə görünmək istəmirəm. Gözə görünmək istəmirsən, başqa yerə get. Bakıya get, xalangilə. Ya Muradın yanına get, bir boğumun. Uşaqlar, bilsiz nə tərdi? Biz o bilsiz niyə yandırdıq? Akşından hayv çıxmadıq. Söhbət yumruq davası döyülür. Mənim dedem onu arabadan eləyib. Dedim bəlkə evi yandırsaq, çıxıb gedər Bakıya. Bəs dedim axı gedib? Getmişdim. Dedem təzdən qaytarıb dala. Nəysə, bizim evdə ailəm deyək bir-birinə. Mən bir müddət ortalarda olmasam yaxşıdır. Zaman içinə çıxmağa utanmam. Mən danışdırmayın da, belə məsləhətdir, nə deyirəm onu eləyin. Gedək. Hara? Polisə də. Fəxri, uşaqlıq eləyirsən. Onsuz da Çınar dayı biləndə qoymayacaq sənin içəridə oturasan. Nə Çınar dayı? Çınar dayı söhbəti qutardı. Mənim tad edəm yoxdur. Gəlin də. Da biz nəyə gələk? Gəlin maşını apararsınız bizi.